Salam əziz şagirdlər. Bugün test toplusundan kvadrat köklər həzzi üstü qüvvət mövzusunun ilk hissəsinin izahını verəcəm. Hesabi kvadrat kök və onun xassələri. Deməli, başlayaq bir nömrəlidən. Kök altında 34 vurulsun 8 vurulsun 17. Bunun üçün 34-ü parçalayıb 2 vur 17 şəklində yazıram. 8 nədir? 2-nin 3-cü dərəcədən qüvvətidir. 8-i də parçalayıb yazıram. Artıq burada 2 üstü 1 vurulsun 2 üstü 3. 2 üstü 4-ü verəcək. 17-ni də 17-yə vurduqda 17-nin kvadratını verəcək. Baxın, burada əgər ədəd rəqəmi yazılmayıbsa, deməli 2-ci dərəcədən kök axtarılır. Bunlar gedir, 2 üstü 2 vurulsun, 17 qalır. Bu da nəyi verir? 4 vurulsun, 17, 68. Deməli, Y variantı. 2 də eyni qayda ilədir. 3 nömrəli testə baxaq. A kiçikdir 0 olduqda hansı ifadənin mənası var? Bu testi yazmaq üçün əvvəlcə gəlin kök altında A ifadəsinin nə zaman mənası olur? A böyükdür, bərabərdir, sıfır olduqda. Yəni, kökün altında yazılan bu A hər zaman sıfırdan böyük və yaxud da sıfıra bərabər olmalıdır. Bizdə deyir ki, A mənfi ədəddir. Hansının mənası var? Gəlin, baxaq A variantına. Kök altında mənfi 2,5 vurulsun A'nın kvadratı. Mənfi ədədin kvadratı müsbət ədəd verəcək. Ümumiyyətlə, mənfi ədədin, baxın, A mənfidir. Mənfi ədədin cüt dərəcədən qüvvəti müsbət ədədi verir. Deməli, bu ifadə A kvadratı özü müsbəti olacaq. Müsbəti mənfiyə vurduqda mənfi olur. Kök altında da mənfi ola bilməz. Sonra B variantında kök altında A. A mənfidir, kök altında mənfi ola bilməz. Bu ifadə böyükdür, bərabərdir, sıfır olmalıdır. Daha sonra D variantına baxaq. Kök altında A'nın kubu. Deməli, A özü mənfidir. Baxın, A kiçikdir sıfırdan. Tutaq ki, mənfi 1 sıfırdan kiçikdir. Mənfi 1-in kubu nəyi verəcək? Yenə mənfi 1-i, bu da sıfırdan kiçik olacaq. Deməli, A'nın kubu kiçikdir 0 olacaq. Yəni, mənfi ədədin tək dərəcədən qüvvəti yenə mənfi ədədi verir. Deməli, bu kökün altındakı ifadə mənfi ədəd olacaq. Bu da ola bilməz. Sonra Y variantına baxaq. Mənfi kök altında 4 vurulsun A. A mənfi ədəddir. Mənfi ədədi 4-ə vursam, bu ifadə mənfi olar. Ancaq dedik ki, kök altında mənfi ola bilməz. Bu da getdi, qalır B variantı. B variantında, B yox, daha doğrusu C variantı qalıb, B-nin izahını verdik. Kök altında mənfi 2-yi A. A özü bizdə verib ki, şərtdə A mənfidir. Mənfi ədədi, baxın, A mənfidir. Mənfi ədədi mənfi 2-yə vursaq, müsbət ədədi verəcək. Ona görə də bu ifadənin mənası var. Çünki kök altındakı ifadə, yəni mənfi 2A bütünlükdə müsbət ədədi verir. Deməli, B variantı. Bunu özüm belə izah etdim ki, çətin olmasın. Bundan sonrakıları daha tez-tez izah eləyəcəm. İndi keçək 5-ə. Kök altında 5 vurulsun, kök altında 12, bölünsün kök altında 20. Baxın, bunu belə yaza bilərik. Bu iki vurğu bir kök altında yaza bilərəm. Yazıram kök altında 20. Buradan alıram kök altında 60, bölünsün kök altında 20. Eyni kökə salsam 60/20 olacaq kök altında 3. Deməli, Y variantı. 6-da eynidir, 7-yə baxaq. Kök altında 4 vurulsun, kök altında 16. Baxın, burada yazılmayıbsa heç bir rəqəm, demək ki, ikinci dərəcədən kök tapılır. Mən bu 4-ü, bu kökün
radikalın içerisine geçirsem, ikinci dereceden qüvvete yükseldirim. Baxın, bu büyük kökü olduğu kimi yazıram. Bunu da yazıram. 16'ını da olduğu kimi yazıram. Mən 4'ü bura, bu kökün daxiline geçirsem, ikinci dereceden qüvvete yükseldirim. Baxın, bu şekilde verdikdə, yəni burada 2'ni yazmırıq. Deməli, bu şəkildə 2 dənə radikal olduqda 2-ni vururuq 2-yə. Burada yazılan rəqəmləri bir-birinə vururuq. Edir 4. 16-nı yazıram 2 üstü 4 vurulsun. 4 nədir? 2 üstü 2-dir. Bu 4-dür. Bunun da üstündə 2 var axı. Bunu da yazıram. Bərabərdir. 4-cü dərəcədən 2 üstü 4 vurulsun. 2 üstü 2, üstü 2 necə tapılır? Qüvvətin qüvvətini tapmaq üçün əsas olduğu kimi qalır, yəni 2 olduğu kimi qalır. Qüvvət üslərini bir-birinə vururuq. Deməli, belə də baxa bilərik. Deməli, 4-cü dərəcədən 2 üstü 8 kimi də yaza bilərəm. Daha sonra 2 üstü 2. Bunlar gedəcək, 2 üstü 2 qalacaq, 4. Və yaxud da elə buradan da baxa bilərik. Deməli, 7-də olur B variantı. Daha sonra 9'a baxaq. Dokuz da çok asandı. Kök altında 25 çıxılsın. 3 kök 9 bərabərdir. Kök 9'dan nə çıxır? 3 çıxır. Yazıram 25 çıxılsın. 3 vurulsun. 3. O da bərabərdir. 25 çıxılsın. 9. O da bərabər. Kök altında 16. Kök altında 16'dan da aydındır ki 4 çıxır. 10, 11'e baxaq. 2 kök altında 2 vurulsun. 5 kök altında 3 vurulsun. Kök 6. İfadəsinin qiymətini hesablayın. Hesablayaq. 2 ilə 5'i vursaq edəcək 10 vurulsun. Bu üçünü də bir kökdə yazsam. 2 vurulsun, 3 vurulsun, 6. Bərabərdir. 10 vurulsun kök altında. Bu bizə nəyi verir? 6-nı. 6 vur 6, 36. Kök altında 36'dan da nə çıxır? Təbii ki, 6 çıxır. Deməli, bu ifadənin cavabı 60 olacaq. Olur A variantı. 12 ilə 13 eynidir. Elə tək nömrələrə baxaq. 13'dən nə deyir? A'nın davam edirik. 13 nömrəli test tapşırığından. İzahda burada qalmışdım. Sadəcə olaraq video çəkmirmiş. Deməli, A'nın hansı qiymətində kök altında mənfi A üstü 5 ifadəsinin mənası var? Baxın, kök altında mənfi A üstü 5 ifadəsinin o zaman mənası olar ki, kökün altındakı bu ifadə, yəni mənfi A üstü 5 böyükdür, bərabərdir, sıfır olsun. Bunun üçün A özü necə olmalıdır? Onu tapaq. Baxın, müsbət ədədin, məsələn, müsbət 2-nin, müsbət 1-in, müsbət ədədin tək dərəcədən qüvvəti də müsbət ədədi verir, cüt dərəcədən qüvvəti də. 5 tək ədəddir. Burada A müsbət olsa, A'nın 5-ci dərəcədən qüvvəti bizə müsbət ədədi verəcək. Müsbətlə mənfi ədədi vurduqda mənfi alınacaq. Yəni, böyükdür, bərabər sıfır olmayacaq. Deməli, müsbət deyil, mənfidir. A mənfi olsa, A'ya mənfi qiymət versək, məsələn, mənfi 1. Mənfi 1 üstü 5 edəcək bizdə mənfi 1. Mənfi ədədin tək dərəcədən qüvvəti mənfi ədədi verir. Mənfi ədədin cüt dərəcədən qüvvəti müsbət ədədi verir. Mənfi 1 üstü 5 tək dərəcədən qüvvətli tapsaq, mənfi 1. Qarşısında mənfi də var. Mənfi, mənfi 1 bizə 1-i verir. 1 də 0-dan böyük bərabər yaza bilərəm. Deməli, A özü necə olmalıdır? A mənfi olmalıdır. Yəni, A kiçikdir, bərabərdir, 0 şərti ödənməlidir. 0 da qoya bilərik. Deməli, 13-də olacaq A variantı. İndi keçək 15 nömrəli test tapşırığının izahına. 15-də
Kök altında 1 tam %44 vurulsun 1 tam %21. Çıxılsın 1 tam %44 vurulsun 0 tam onda 4. O da bərabərdir. Kök altında baxın. Əvvəlcə ortaq vuruğu mötərizə xaricinə çıxaraq. Ortaq vuruq nədir? 1 tam %44. Burada da var. 1 tam %44'ü mötərizənin xaricinə çıxartdıqda burada nə qalır? 1 tam %21 çıxılsın. İşarəni saxlayıram. Burada da 0 tam onda 4 qalır. Bərabərdir. Kök altında 1 tam %44 vurulsun. 1 tam %21'dən 0 tam onda 4 çıxsa 0 tam %81 edəcək. Baxın. 1 tam %44'dən kök alsaq neçə çıxar? 1 tam onda 2. Yəni 1 onda 2'ni 1 onda 2'ye vurduqda 1 tam %44 alınır. 0 tam %81'dən kök neçə çıxır? 0 tam onda 9. 0 onda 9'u 0 onda 9'a vurduqda 0 tam %81 alınır. İndi bunları vursaq, deməli 108 1 tam 1 tam %8 15-də cavab olacaq D variantı. Sonra keçək 17 nömrəli test tapşırığının izahına. 17 nömrəli test tapşırığında kök altında 0 tam dövrdə 4, üstə gəl 3-də 1. Kök altında 0 tam dövrdə 4-ün əvəzinə yazıram 9-da 4, üstə gəl 3-də 1. Gəlin baxaq, buradan kök nə çıxır? Deməli, 4-ün yerinə 2-nin kvadratı yazıram, 9-un yerinə 3-ün kvadratı yazıram. Aydındır ki, burada 2 var. Bunlar gedəcək, qalır 3-də 2, üstə gəl 3-də 1. Məxrəcləri eyni olan 2 kəsri toplayarkən, məxrəc olduğu kimi qalır, surətləri toplamaq lazımdır. Yəni, 3 bölünsün, 3 bu da 1-i verir. Deməli, 17-də olur B variantı. Daha sonra 19, kök altında 15-in kvadratı üstə gəl. Kök altında mənfi 13'ün kvadratı çıxılsın. Deməli, kök 17'nin kvadratı. Kök 15'in kvadratından 15 çıxır. Üstə gəl. Mənfi ədədin cüt dərəcədən qüvvəti müsbət ədədi verir. Yəni, bu 169'u verəcək. Kök alsaq 13 alınacaq. Yəni, bu mənfiyə takılmayın. Çıxılsın, köklə 2 bir-birini aparır, çıxılsın 17. Deməli, 28 çıxılsın 17, 11-i verir. Olur A variantı. Sonra 21 nömrəli testə baxaq. 21-də kök altında 1 tam onda 2 vurulsun. Kök altında 3 tam 3-də 1 bərabərdir. 1 tam onda 2 vurulsun, 3 tam 3-də 1 ayrı-ayrı köklərdədir. Mən bunu eyni kökün altında yaza bilərəm. Deməli, yazıram. 1 tam onda 2 vur. Bu qarışıq ədəddir. Qarışıq ədədi düzgün olmayan kəsrə çevirmək lazımdır. Necə çevirərik? Məxrəc olduğu kimi qalacaq. 3 olduğu kimi qalır. Bu tam hissəni vururam məxrəcə. 3-ü 3-ə vursam 9, üstünə gəlirəm surəti. 9 üstə gəl, 1, 10. Baxın, 1 tam onda 2-ni 10-a vursam, vergül sağa keçər. Yəni, 12 olar. Surətdə 12, məxrəcdə 3. 12-ni də 3-ə bölsək, kök 4, bundan da çıxır 2. Deməli, 21-də olur C variantı. Sonra 23-dən nə deyir? 23. Kök altında 28 çıxılsın. Kök altında 5 üstə gəl, kök altında 16. Heç nə ardıcıl kökləri tapmaq tələb olunur. Kök altında 28 çıxılsın. Kök altında 5 üstə gəl. Baxın, kök 16-dan nə çıxır? 4. 5 üstə gəl 4. Yazıram.
Kök altında 28 çıxılsın. Kök altında 5 üstə gəl 4, 9 yerinə yazdım. Kökün altında 28 çıxılsın. 9'dan kökdə nə çıxır? 3 çıxır. Yəni 3'ün kvadratı 9'u verir. Yazıram 3. Yəni bu kökü itirirəm. 9'dan da 3 çıxır. Burada qalır 25. Kök altında 25. Kök altında 25 nədir? 5'in kvadratı. 2 ilə 2 gedir. Qalır 5. 23 nömrəli test tapşırığında cavab olur Y variantı. 25 nömrəli test tapşırığına baxaq. Deyir ki, x kiçikdir 0 olduqda 2,5 vurulsun. Kök altında x üstü 26 ifadəsini sadələşdirin. Sadələşdirək. 2,5 vurulsun. Kök altında x üstü 13 üstü 2. Bunu belə parçalayıram. Burada ikinci dərəcədən kökdür. Bundan bu gedir. Qalır nə? 2,5 vurulsun. Modulda x üstü 13. İndi bir şey izah edeyim. Deməli nəyim? Kök altında 2n-ci dərəcədən tutaq ki x üstündə 2n bərabər olur modulda x-a. Nə üçün belədir? 2n nədir? Cüt ədədinin düsturudur. Əgər cüt dərəcədən hesab kök verilibsə və qüvvət verilibsə, bu zaman modulda çıxır buradakı ifadə. Və burada iki hal ola bilər. Birinci halda x-ın özü çıxa bilər. İkinci halda mənfi x çıxa bilər. Bu ifadədən, yəni modulda x-dan o zaman x çıxır ki, x böyükdür, bərabər 0 olsun. Yəni ya 0 olsun, ya da müsbət olsun. O zaman mənfi x çıxır ki, qarşısında mənfinin. Yəni o zaman əksi çıxır ki, x-ın. X kiçikdir, 0 şərti ödənsin. Baxın, bizdə x 0-dan kiçikdir. Mənfi 1 tutaq ki, mənfi 1-in 13-cü dərəcədən qüvvətli bizə nəyi verir? Yenə mənfi 1-i verir. Yəni, tək ədədin tək dərəcədən qüvvəti mənfini verir. Bu ifadə özü mənfidir. Mənfidirsə, 2,5 vurulsun. Moduldan çıxanda, baxın, onun əksi, yəni bu ifadənin qarşısında mənfi işarə ilə çıxmalıdır. O da mənfi 2,5 vur x üstü 13. O da bizə A variantını verir. Sonra 27 nömrəli testə baxaq. 27. Kök altında 15'in kvadratı üstə gəl. Kök altında mənfi 10'un kvadratı çıxılsın. Kök altında 7'nin kvadratı çıxılsın. Mənfi 12'nin kvadratı bərabərdir. Kök altında 15'in kvadratından 15 çıxır. Mənfi 10'un ikinci dərəcədən qüvvəti, yəni mənfi ədədin cüt dərəcədən qüvvəti müsbətdir. Yəni 10'un kvadratıdır. Yaza bilərik bunun yerinə. Buradan da kök altında 10 çıxır. Köklə qüvvət bir-birini aparır. 7 çıxılsın. Baxın, yenə də mənfi ədədin cüt dərəcədən qüvvəti bizə verir müsbət ədəd. Yəni 12'nin kvadratı şəklində yaza bilərəm. Bunlar bir-birini aparır. 12, deməli 25 çıxılsın. 19 edəcək 6. Olur D variantı. ...29 nömrəli testə baxaq. Kök altında 33. Hansı iki ardıcıl tam ədəd arasında yerləşir? Baxın, kök altında 33. Belə düşünə bilərik. Kök 33, 36, yəni kök çıxa bilən 36'ya yaxındır və bir də 25'ə yaxındır. 25 ilə 36 arasında yerləşir və 25'dən kökdən nə çıxır? 5. 36'dan nə çıxır? 6. Deməli, kök 33 hansı aralıqda yerləşir? 5 və 6 ədədləri arasında yerləşir. Olur B variantı. Daha sonra 31 nömrəli testə baxırıq. Kök altında 7,5 vurulsun. 1,3 vurulsun. Kök altında 7,5 bölünsün. 1,3 çıx. 1,3 bölünsün, 7,5 bərabərdir. Və
Baxın, bunu asan şəkildə işləməyin yolu odur ki, bu ifadəni hər birinə, mötərizənin içərisindəki ifadələrin hər birinə vurub yazmaq. Yəni, mötərizəni açmaq. Bu zaman yazaram. Kök altında 7, onda 5 vur, 1 tam onda 3. Bunu birinci vururam buna. Vurulsun. Kök altında 7, onda 5 bölünsün, 1 tam onda 3. Çıxılsın. İndi bunu vururam bu ifadəyə. Yazıram. 7 tam onda 5 vur, 1 tam onda 3 vurulsun. Deməli, 1 tam onda 3 bölünsün, 7 tam onda 5 bərabərdir. Bunlar ayrı-ayrı kökdə olduqda və ikisinin də ikinci dərəcədən kök olduğuna görə eyni dərəcədən olduqda eyni kökün altında yaza bilərəm. Yəni 7 onda 5 vur 1 onda 3 vurulsun, 7 tam onda 5 bölünsün, 1 tam onda 3 bir kökün altında yazdım. Çıxılsın. Bunu da bir kökün altında yaza bilərəm. Bax burada 2, burada 3 olsa mən bunu edə bilmərəm. Eyni kökə gətirməliyəm. Nəysə, burada ikinci dərəcədən olduğuna görə eyni kökün altında yaza bilirəm. Deməli, baxın, ixtisar gedir. Bundan bu gedir. Burada da 7.5 ilə 7.5 ixtisar gedir. Burada 7.5 vur 7.5 qalır. Bu nə deməkdir? Kök altında 7.5-in kvadratı çıxılsın. 1.3 ilə 1.3 qalır. 1.3-ün kvadratı. O da bərabərdir. Bu ikinci dərəcədən idi axı. Bunlar gedir, qalır 7.5. Çıxılsın 1.3. Bu da bizə verəcək 6.2. 31-də cavab olur Y variantı. Daha sonra 33. 33. 3 bölünsün. Kök altında 5. Çıx kök 2 kəsrinin məxrəcini irrasionallıqdan azad edin. Bunun üçün məxrəcin qoşmasına vurmaq lazımdır. Yəni bunun qoşması necə olur? Həmin ifadənin üstə gəl. Toplama ilə yazılanı. Kök 5 çıx kök 2-ni qoşmasına vururam. Kök 5 üstə gəl kök 2-yə vururam. Məxrəci vururamsa surəti də vurmalıyam. Nəyə görə? Kəsrin əsas xəssəsinə görə. Surəti olduq kimi yazıram. Kök 2 bölünsün. Baxın, bu hansı düsturu xatırladır? A çıx B, A üstə gəl B. Bərabərdir. A kvadrat minus B kvadratı düsturunu xatırladır. İndi A-nın yerində nədir? Kök 5. Yazıram kök 5-in kvadrat çıxılsın. Kök 2-nin kvadratı. Surəti yenə olduğu kimi yazıram. Məxrəcdə kök 5-in kvadratı bizə verir. 5 çıxılsın 2. Bu da 3 ixtisar gedir. Bir dənə qalır, kök 5 üstə gəl, kök 2. Yəni A variantı. Sonra keçək 35 nömrəli test tapşırığının izahına. 20 bölünsün, kök altında 20. Çıxılsın 16 böl, kök altında 80. Çıxılsın kök altında 5-də 1. Bərabərdir. Bərabərdir. Deməli, belə yaza bilərik. 20 bölünsün. 20-ni parçalasaq necə yazarım? 4 vurulsun 5 kimi. Çıxılsın 16 vurulsun. 80-i parçalasam yazaram. Deməli 16 vurulsun 5 kimi. Bunu da olduğu kimi yazıram. Kök 4-dən nə çıxır? 2. 20 bölünsün. 2 vurulsun kökdə 5. Çıxılsın 16 bölünsün. 16-dan nə çıxır? 4 vurulsun, kökdə 5 çıxılsın. Bunu da kök 1 bölünsün, kök 5 şəklində yazıram. Bərabərdir. 20 ilə 2 ixtisar gedir, qalır 10. Yəni 10 bölünsün, kökdə 5 çıxılsın. 16 ilə 4 ixtisar gedir, qalır 4 bölünsün, kökdə 5 çıx. Kök 1-dən 1 çıxır, yazıram. Baxın, məxrəclər eyni olan kəsirlərə gəldi. Məxrəcləri eyni olan kəsirləri çıxmaq üçün nə edirik? Məxrəc olduğu kimi qalır. Kök 5 olduğu kimi qalır. Surətləri çıxıram. 10 çıx, 4 çıxılsın, 1. Yəni, burada çıxma var ona görə. Məsələn, burada toplama olsaydı, burada toplama yazardım. Deməli, 10 çıx, 4 çıx, 1, 7 bölünsün, kökdə 5.
Ne de saf oldu ki? Aha, 10 çıx, 4 çıx, 1, 7'ni yox, 5'i verir. Bərabərdir. 5 böl kökdə 5 yoxdur. Baxın, kökdə 5'i yox eləmək üçün nə etmək lazımdır? 5 bölünsün, kökdə 5 vur, kökdə 5'e vuraram. Kökdə 5'e vuraram, məxrəci vurramsa surəti də vururam. Burada alınır nə? Kök 5 kökdə 5 bölünsün, kök 5'in kvadratı. Yəni, mən kökü yox eləməyə çalışıram. Kvadratla kök gedir, qalır 5. Yəni, 5 kökdə 5 bölünsün, 5. O da bərabərdir. 5'lər ixtisar gedir, qalır kökdə 5. Deməli, olur Y variantı. Sonra 37 nömrəliyə baxaq. Otuz nömrəli test tapşırığına baxaq. 37. X bərabərdir 10 kökdə 7. Y bərabərdir. Kök altında 0 damında 7. Deyir ki, X'i Y'nən əvəz edin. Nə deməkdir bu? X'in yerində elə ifadə yazın ki, yanında Y olsun, X olmasın. Baxın, necə yazarım. Burada Y nəyə bərabər? Kök altında 10'da 7. Bərabərdir. Mən bunu kök 7 bölünsün kök 10 şəklində yaza bilərəm. Elə deyil mi? Baxın, ikisində də ortaq nədir? X-dan Y-in yazılışlarında. Kök 7-dir. Məsələn, mən burada kök 7-nin yerinə nə yazaram? Y bərabərdir. Kök 7 bölünsün 10-dur da. Elə deyil mi? Mən burada kök 7-ni tapsam, nəyə bərabər olacaq? Çarpaz şəkildə vururuq. 10 vurulsun, y olacaq. İndi burada kök 7'nin yerinə 10 vur y'i, daha doğrusu kök 10. Kök 10 vur y'i yazsam, x bərabər olacaq 10 vurulsun. Bu, onu olduğu kimi yazdıram. Kök 7'nin yerinə də kök altında 10 vurulsun, y yazdıram. Aydın oldu düşünürəm. Olur B variantı. Sonra baxaq 39 nömrəli test tapşırığına. 39'da nə soruşur bizdən? Deyir ki, A kiçikdir 0, kiçikdir B olduqda kök altında A minus B'nin kvadratı üstə gəl kök altında 16 A kvadratı ifadəsini sadələşdirin. Baxın, cüt dərəcədən qüvvətdir və cüt dərəcədən kökdür. Ona görə bu modulda çıxır. Tək dərəcədən olsaydı burada modulda çıxmazdı. Amma cüt dərəcədən də modulda çıxır. Modulda A minus B. Üstə gəl 16'dan nə çıxır? 4. Baxın, yenə cüt dərəcədən. İkinci dərəcədən. O zaman modulda A çıxacaq. Bərabərdir. Gəlin araşdıraq. Sıfırdan kiçik ədədlər necə ədədlər? Mənfi ədədlər. Sıfırdan böyük ədədlər necə ədədlər? Əlbəttə ki, müsbət ədədlərdir. Deməli, biz nəyə baxırıq? Tutaq ki, B olsun 2, B olsun 2, A da olsun mənfi 1. Tutaq ki, burada fikir verin. A'nın yerinə mənfi 1, B'nin yerinə 2 yazsam. Müsbət 2-dir, qarşıda mənfi 1-ini də yazıram. Yəni, bu mənfi işarə olaraq var, çıxılsın kimi. Mənfi 1 çıxılsın 2, mənfi 3-ü verir. Deməli, bu ifadə oldu mənfi. İfadənin özü mənfidirsə, bu ifadə mənfidirsə, moduldan çıxanda əksi çıxır. Yəni, məsələn, A-nın əksi nədir? Mənfi A. 2-nin əksi nədir? Mənfi 2. Yəni, qarşısında mənfi ilə özü çıxır. Yəni, ifadənin özü. A necə ədəddir? A mənfi ədəddir. Mənfi isə bunun əksi çıxacaq. Yəni 4A. Çıxılsın 4A. Bərabərdir. Bunun işarəsi müsbət. Mənfi müsbət, mənfi A. Mənfi mənfi müsbət A. Çıxılsın 4A. Bərabərdir. B çıxılsın. 5A şəklində yaza bilərik. Yəni B variantı. Sonra 41 nömrəli testə baxırıq. 2 vurulğu kök işarəsi altına salın.
Baxın burada kök altındakı ifadə necə olmalıdır? Müsbət. Deməli, anın özü necədir? Müsbətdir. Ona görə heç mənfi keçirməyə falan baxmırıq, mənfiyə fikir vermirik. Yəni, anı tapırıq ki, müsbətdir. Bildiyimiz qayda ilə bu anı kökün içərisinə salacağıq. Neçənci dərəcədən kökdür? Təbii ki, yazılmayıbsa ikinci dərəcədən. Kök altında 7 böl anı olduğu kimi yazıram, vurulsun. Neçənci dərəcədən kökdürsə, o dərəcədən qüvvətini yazırıq. Vurulsun A kvadratı. Baxın, kök altında 7. Bu A üstü 1 deməkdir. A üstü 2-ni A üstü 1'e böldükdə A'nın üstüne 2 çıx 1, A üstü 1. Yəni A qalır. Deməli, bunlar gedir. Burada bir dənə A qalır. 7, kök altında 7 A. Deməli, 41 də olur B variantı. Daha sonra 43. 43 maraqlı testi. Kök altında 5 çıxılsın 12. Deyir ki, yəqin ki, dəyişənin hansı qiymətində bu ifadənin mənası var. Bayaqdan da izah edirəm. Kök altındakı ifadə necə olmalıdır? Böyükdür, bərabərdir, sıfır şərfini ödəməlidir. Biz burada nəyi tapırıq? Məçulu, x-i. Ona görə yavaş-yavaş x-in yanındakıları, belə deyim, yox etməliyik. Burada mənfi 10x olduğu kimi yazıram. Böyükdür, bərabərdir. 5'in işarəsi nədir? Müsbət. Mən 5'i bərabərsliyin digər tərəfinə keçirsəm olacaq mənfi 5. Müsbət idi mənfi 5. Bərabərsliyin işarəsinə baxın, dəyişmədim. X-i tapmaq üçün nə edərik bəs? X-i tapmaq üçün vuruq, hasil. Məçhul vuruğu tapmaq üçün hasili məlum vuruğa bölürük. Yəni, mənfi 5'i mənfi 10'a böləcəyik. Ancaq yadda saxlamaq lazımdır ki, bərabərsizlikdə mənfi ədədə vurduqda böldükdə x-in yanındakıları. Bərabərsizliyin işarəsi dəyişir. Bu böyükdür, bərabərdirsə yazıram kiçikdir, bərabərdir. Mənfi 5-i də mənfi 10-a böldükdə 2-də 1 eləyir. Yəni, x kiçikdir, bərabərdir 2-də 1 olduqda ifadənin mənası olur. Biz bunu aralıqla mənfi sonsuzluq 2-də 1 və mötərizə daxildir işarəsi yazırıq. Əgər belə olsa, x kiçikdir 2-də 1 olar. Yəni, daxil deyil bu şəkildə. Daxildir bu şəkildə. Olur hansı variant? A variantı. Davam edək. 45 nömrəli test tapşırığının izahına baxaq. Deməli, 45-dən nə deyir? Kök altında 5 vurulsun, kök 5 bölünsün. Kök altında 0'da 10'da 2 bərabərdir. Bərabərdir kök altında 5 vurulsun, kökdə 5. Kök altında 0'dan 10'da 2 nə deməkdir? 10'da 2 bu nə deməkdir? Təbiidir ki, 5'də 1 deməkdir. Kök altında belə yazıram, 5'də 1 bərabərdir. Kökün altında 5 vurulsun, kök 5. Bu 5'də 1'i kök 1 bölünsün, kök 5 şəklində yaza bilərəm. Bu da 1 bölünsün, kök 5 deməkdir. 1 bölünsün kök 5 bərabərdir kök altında. Bu ifadəni bu ifadəyə böldükdə 5 vur kök 5'i buna böldükdə bunun tərsinə vururuq. Tərsini necə tapırıq? Sürətlə məxrəcin yerini dəyişirik. Yəni kök 5 gəlir yuxarı, 1 gəlir aşağı. Yəni kök 5'e vururuq. O da bərabər olacaq. 5 vurulsun. Kök 5'i kök 5'e vurduqda kök 5'in kvadratı, kvadratın kök gedir, 5 qalır. 5 vur 5 edir 5'in kvadratı. Bu da ikinci dərəcədəndir. Bunlar gedir, 5 qalır. 45-dən D variantı. Daha sonra 47. Kök altında 8, üstə gəl 4, kök altında 27 çıx, 3, kök altında 48 bərabərdir. Kök 8-dən nə çıxır? Tapaq.
48'i 4 vur 2 kimi parçalayıram. Üstəgəl 4 kök altında 27 nədir? 9 vurulsun 3'dür. Nə üçün 9 yazıram? Yəni kök çıxan ədədləri özüm fikirləşirəm. 48'i də 16 vur 3 şəklində parçalayaq. Deməli kök 4'dən nə çıxır? 2. Kök altında nə qalıb? 2. Üstəgəl 4 vurulsun kök 9'dan nə çıxır? 3 vurulsun kök altında nə qaldı? 3. Çıxılsın 3 vurulsun. Kök 16'dan nə çıxır? 4. Kök altında 3'de qalır. Bərabərdir. Yazıram 2 kökdə 2. Üstə gəl 12 kökdə 3. Çıxılsın 3 vur 4'de 12 kökdə 3. Baxın bunlar gedir. Eyni ədəddən eyni ədəd çıxdıqda 0 alınır. 2 kökdə 2 alınır. Deməli 47'də 2 kökdə 2 D variantı olur. Baxaq indi 49 nömrəli test tapşırığının izahına. Aha, 49'da nə deyir? Kök altında 11 çıxılsın. Kök altında 10 bərabərdir N olarsa. Deməli, kök altında 11, üstə gəl kök altında 10'u tapın. Bərabərdir sual. Baxın, bu ifadə ilə bu ifadə necə ədədlərdir? Qoşma ədədlərdir. Bir-birindən qoşma olan ədədlərdir. Mən bunu belə yazmaq istəyirəm. Tutaq ki, 1 bölünsün. Bərabərliyin hər iki tərəfində 1 bölünsün. Kök altında 11 çıx, kök 10 bərabər. 1 böl N şəklində yaza bilərəm. Yəni, hər ikisini yazdım. Burada məxrəci irrasionallıqdan azad etmək üçün nə edirdik? Bunun qoşmasına vururduq. Qoşması nə idi? Çıxmadısa toplama olanı. Yəni kök 11 çıxılsın, kök 10-u vururuq. Kök 11 üstə gəl kök altında 10-a. Məxrəci vururamsa surəti də vururam. Yəni biri də kök altında 11 üstə gəl kök 10-a vurmaq lazımdır. Bir böləni olduğu kimi yazıram. Bax, A minus B, A üstə gəl B bizə hansı düstur verir? A kvadrat minus B kvadratı. Bu ifadədən nə alırıq? Surətdə kök 11 üstə gəl kök 10 olduğu kimi yazıram. Məxrəcdə bəs nə aldıq? Kök 11-in kvadratı çıxılsın kök 10-un kvadratı. Yəni, kvadratlar fərqi düsturudur. Baxın, A-nın yerində 11, B-nin yerində kök 10. Bu bizə verəcək 11 çıxılsın 10 edir 1. İstənilən ədədi 1-ə böldükdə həmin ədədin özü alınır. Deməli alırıq ki, kök 11 üstə gəl kök 10 bərabərdir. 1 bölünsün n. Bizdən nə soruşur? Bizdən də elə kök 11 üstə gəl kök 10-u soruşur. Olur C variantı. İndi keçək 51 nömrəli testin izahına. Birdə x böyükdür 0, y kiçikdir 0 olarsa kök altında 4 x kvadratı y üstü 6 ifadəsini sadələşdir. Baxın, kök 4-dən nə çıxır? 2. Baxın, x-in qüvvəti 2-ci dərəcədən, y-in də 6-cı dərəcədən. Deməli, bunlar cüt dərəcədən qüvvətdir. Cüt dərəcədəndirsə, əgər biz modulda çıxardırıq kökdən. Y üstü 6-nı yazıram Y kubunun kvadratı. Bu 2 ilə bu 2 gedir, Y kubu qalır. Burada da bu 2 ilə bu 2 gedir, X qalır. İndi baxın, X necə ədəddir? Müsbət. X müsbət. Müsbət ədədin modulu elə olduğu kimi çıxır. Y necə ədəddir? Mənfi ədəddir. Mənfi ədədin tək dərəcədən qüvvətdir. Bax, 3-cü dərəcədəndir. Tək dərəcədən qüvvəti bizə verir mənfi ədəd. Yəni, bu ifadə özü mənfidir. İfadə mənfidirsə, bunun əksi çıxır. Yəni, mənfi y kubu çıxır. Vurulsun y kubu, amma qarşıda mənfi ilə yazmalıyıq. Ümid edirəm ki, aydın oldu. Mənfi 2x y kubu D variantını verir. 52 də eyni qayda elədi. 53. 53. Videolar 8 dəqiqədən bir dayanır.
Ona görə məcburiyyət qarşısında 8 dəqiqə çəkib sonra birləşdirərək videonu yerləşdirəcəm. İnşallah sizin üçün bir problem olmaz. Deməli 53 nömrəlidə qalmışdım. Kök altında deməli 14 minus kök 5-in kvadratı ifadəsini deyir ki, sadələşdirin. Sadələşdirək. Neçənci dərəcədən qüvvətli? İkinci, 2 cüt dərəcədən qüvvətli. O zaman modulda bu ifadə alınacaq. Modulda kök altında 14 çıxılsın, kök normal 5 alınacaq. Bərabərdir. Baxın, indi biz bu ifadə müsbətdir yoxsa mənfidir, onu araşdırmalıyıq. Kök altında 14 çıxılsın. 5-i kök altına salsam, kökün altında 25 yaza bilərəm. Elə deyilmi? Deyirsiniz ki, bəli. Kök 14 böyük olar, yoxsa kök 25? Əlbəttə ki, kök 14 böyük olar. Üzr istəyirəm, yorğun olduğum üçün səhv dedim. Əlbəttə ki, kök 25 böyük olar. Yəni, bunu göstərib başqa söz danışdım. Ona görə, bax, kiçik ədəddən böyük ədədə çıxsam, bu ifadə özü necə olacaq? Mənfi olacaq. Mənfi olduğuna görə moduldan əksi çıxacaq. Baxın, A'nın əksi nə idi? Mənfi A. İkinin əksi nə idi? Mənfi 2. Yəni, bu ifadənin qarşısına mənfi qoyaraq çıxardacaq. Əgər müsbət olsaydı, olduğu kimi çıxarardıq. Deməli, bu bizə nəyi verir? 5 çıxılsın, kök altında 14. Deməli, 53-də 5 çıx, kök 14 olur A variantı. 55 nömrəli testin izahına baxaq indi. 55. Kök altında mənfi 2-nin kvadratı çıxılsın, kök altında 2-nin kvadratı üstə gəl. Mənfi 2 üstü 4, üstə gəl mənfi 2 üstü 5 bərabərdir. Mənfi ədədin də cüt dərəcədən qüvvəti, müsbəti verir. Bundan bu gedir, burada alınır 2, çıxılsın. Bunlar gedir, kökdən qüvvət gedir, qalır 2. Mənfi 2-nin 4-cü dərəcədən qüvvəti, mənfi ədədin cüt dərəcədən qüvvəti müsbət ədədi verir. Yəni, üstə gəl 16. Mənfi ədədin tək dərəcədən qüvvəti bizə mənfi ədədi verir. Yəni, mənfi 2 üstü 5-i asan necə tapa bilərsiniz? Mənfi 2 üstü 4 vurulsun mənfi 2. Aydındır ki, mənfi 2 üstü 4 nədir? 16 vurulsun mənfi 2. Mənfi 32. Yəni, çıxılsın 32. Bunlar islah olunur, qalır mənfi 16. 56-da olur C variantı. Sonra keçirik 57 nömrəli test tapışırığına. Kök 19 ədədinin kəsir hissəsi ilə deməli, kök 19 üstə gəl 4 ədədinin hasilini tapın. Aha, tapaq. Əvvəlcə, ədədin kəsir hissəsi ilə tam hissəsi anlayışını gərək verim bunu izah eləmək üçün. Məsələn, 5.2 ədədinin tam hissəsi nədir? 5.2 deyirəm. Deməli, tam 5-dir. Kəsir hissəsi nədir? 0.2. Ümumiyyətlə, ədədin özü tam hissə ilə kəsir hissənin cəminə bərabərdir. Baxın, bu ədəddir. Bu şəkildə kvadrat mötərizə tam hissəsidir. Bu isə kəsir hissəsidir. Mən kəsir hissəsini tapmaq üçün ədədin özündən çıxıram ədədin tam hissəsini. Baxın, bunu tapmaq üçün x-dan tam hissəni çıxıram. Bizdə də məsələn nə verilir? Kök altında 19. Kəsir hissəsini tapmaq üçün 19-un kök 19 verilir. Kök 19-un özünü yazıram. Kök 19-dan təqribi necə çıxır? Deməli, belə deyək də, kök 19 təqribən 4 tam neçəsədir. 5 ola bilməz, niyə? 5-in kvadratı 25, 19-u aşır. 4 isə, 4-ün kvadratı isə 16-dır. Yəni, 4 tam neçəsə eləyir. Tam hissəsi neçə oldu? 4 oldu. Yazıram bu şəkildə. Deməli, kök 19 ədədinin kəsir hissəsi nədir? Kök 19 çıx 4-dür. Deyir ki, bu ədədlə bu ədədin hasilini tapın.
Belə tapa bilərik də. Bu nədir? Hansı düsturu verir? A minus, indi burada birinci plus gəlib. A plus B, A minus B. Bu da bizə verəcək A kvadrat minus B kvadrat. Yəni, kök 19-un kvadratı çıxılsın 4-ün kvadratı. O da 19 çıxılsın 4, 15. Deməli, daha doğrusu 4'ün kvadratı nədir? 16. 19'dan da 16 çıxanda 3 qalır. Deməli C variantı. Sonra 59 nömrəli testə baxaq. O da məxrəci irrasionallıqdan azad etməkdir və çox asandır. Məxrəci irrasionallıqdan azad etmək üçün qoşmasına vururuq. Bayaq izah etdim. Yəni 2 kök 4 üstə gəlb ilə məxrəci də vururam, surəti də vururuq. Bərabərdir. İndi bu A minus B, A belə deyim, A minus B, A üstə gəl B. A kvadrat minus B kvadratını verir. Yəni, surəti olduğu kimi yazıram. Məxrəcdə isə yazacağım. 2 kökdə 3-ün kvadratı çıxılsın. 3-ün kvadratı bərabərdir. 3 vurulsun. Yenə surəti yazıram. 2 kökdə 3-ün kvadratını tapanda, bax, 2-nin kvadratı vurulsun. Kökdə 3-ün kvadratı yazıram. 2-nin kvadratı 4 vurulsun. Kökdən bu gedir 3. 4 vuru 3, 12. Deməli, bu bizə 12-ni verir. 12 çıxılsın. 3-ün kvadratı nədir bəs? 9. 12-dən 9 çıxanda 3 qalır. Bunlar gedir. Deməli, surətdə 2 kökdə 3 üstə gəl. Nədir bu? 3. Yəni, D variantı. Sonra 61-ə baxaq. Kök 8-dən çıxır 2 kökdə 2, üstə gəl 3 kökdə 2 bölünsün, 2 kökdə 2. Baxın, kökdə 2-ni mötərizə xaricinə çıxartsam, 2 üstə gəl 3 olar. Yəni, vurulsun 5, bölünsün 2 kökdə 2. Köklər gedir 5 böl 2, 2 tam 10'da 5. 2 tam 10'da 5 hansı intervaldadır? 2 ilə 3 arasında yerləşir. Deməli 2, 3 intervalında yerləşir. Olur D variantı. Deməli. Kök altında kök 5 çıxılsın 9'un kvadratı. Artıq baxın, bunu məncə vərdiş yaranır. Kökün altındakı ifadə cüt dərəcədən qüvvəti verilibsə necə çıxırdı? Modulda. Modulda kök altında 5 çıxılsın 9. Burada 2 yox, 3 olsaydı, 5 olsaydı, tək dərəcədən olsaydı, olduğu kimi yazardı. Amma cüt dərəcədən qüvvətli deyə biz məcburuq ki, bunu modulda yazaq. Modulda 5 çıxılsın 9. İndi baxaq görək bu müsbətdir, yoxsa mənfidir. Necə baxırıq onu? Kök 5 çıxılsın, 9-u kökə salsam 81. Əlbəttə ki, bu daha kiçikdir. Kök 5 daha kiçikdir. Deməli, kiçikdən böyüyü çıxanda da mənfi verəcək. Bu ifadənin işarəsi nədir? Mənfi. Modulun içərisindəki işarə, ifadə mənfidirsə, onda onun əksi çıxır. Yəni, qarşısında mənfi olanı çıxır. Bu da bizə verir. Mənfi kök 5 üstə gəl 9, o da 9 çıx kökdə 5-dir yəqin ki. Hə, yox, hələ deyir ki, bu ədəd hansı qonşu 2 ədədin arasında yerləşir? Kök 5-dən təqribi 2 tam, neçəsə çıxır? Çünki 2-nin kvadratı 4-dür, 3-ün kvadratı 9-dur. 3 olmaz, 2 tam neçəsədir. 9-dan 2 tam necə sənin çıxanda, tutaq ki, 2 tam 10-da 3 olsa, 5 tam 129 olacaq. 2 tam 10-da 2 çıxır da təqribi. Çünki 2 10-da 2-nin kvadratı 4 tam 184, 5-ə daha yaxındır. 2 10-da 3-ün kvadratı aşır. Deməli, təqribi 2 10-da 2 olduğu da neçə qalır? 6 tam 10-da 8 təqribən. 6, 10 və 8 hansı tam ədədlər arasında yerləşir? Əlbəttə ki, 6 və 7-nin arasında yerləşir. Olur A variantı.
Sonra 65 nömrəli test tapşırığına baxaq. 65. Kökün altında 1 çıxılsın, kök 5'in kvadratı çıxılsın, kök altında kök 5 çıxılsın 2'nin kvadratı bərabərdir. İfadəsini sadələşdirin deyir. Sadələşdirək də. Cüt dərəcədən qüvvət olduğuna görə necə çıxır? Modulda bu ifadə çıxır. Burada da cüt dərəcədəndir. Yenə də modulda çıxacaq. Bərabərdir. İndi baxırıq bu ifadə müsbətdir. Yoxsa mənfidir. 1-i kökə salsaq necə olacaq? Kök 1 çıxılsın kökdə 5. Deməli, təbii ki 1 kiçikdir də. Kiçikdən böyüyü çıxanda edəcək mənfi. Bu ifadə özü mənfidir. İfadə mənfidirsə, moduldan əksi çıxır. Əksini yazmaq üçün də ifadənin özünü yazırıq, qarşısına mənfi yazırıq. İndi buna baxaq. 2-ni kökə salsam kök 4 yazaram. Kök 5 böyükdür, yoxsa kök 4? Deyirsiniz ki, müəllim, kök 5 böyükdür. Böyük ədəddən kiçiyini çıxsam, müsbət verər də. Müsbət desə, moduldan özü çıxar. Baxın, özü çıxır. Mənfin olduğu kimi yazıram bu qarşıda. Bu ifadəni də olduğu kimi yazıram. Ancaq mötərizədə yazmaq lazımdır ki, çaşmamaq üçün. Burada mötərizəni açsam, mənfi 1 üstə gəl kök 5. Mötərizəni açsam, çıx kök 5, üstə gəl 2. Kök 5-lər gedir, 2 çıx 1, bizə verəcək 1-i. 65-də olur C variantı. Daha sonra 67 nömrəli test tapşırığına baxırıq. Kök altında 0,9 üstə gəl. Kök altında 2,5 üstə gəl. Kök altında 14,4 bərabərdir. Baxın, 10,9-u 10,9 yazıram. Üstə gəl. 2,5-i 2,5 yazıram. Üstə gəl. Bunu da 14,4 yazıram. Bərabərdir. İndi 10,9 hələ ki olduğu kimi yazaq. Üstə gəl. 10-da. Bu necədir? Qarışıq ədəd. Düzgün olmayan kəsdə çevirəndə. Tam hissəni vururuq məxrəcə. 2 vur 10. 20. Üstünə gəlir sürəti. 25. Yazıram sürət. Məxrəci də dəyişmirəm. Üstə gəl. Burada da. Məxrəc olduğu kimi qalır. 14-ü vururam 10-a. 140. Üstünə gəlirəm 4-ü. 144. Yazıram. Bunu da sürətdə. Bərabərdir. İndi baxın. Kök 9 bölünsün, kök 10 yaza bilərəm də. Hamısında məxrəcdə kök 10 olacaq. Kök 10 olacaq. Surətdə kök 9-dan nə çıxır? 3, 25-dən 5, 12, 144-dən də çıxır 12. Məxrəclər eynidir, ona görə kök altında 10. Surətləri bunları topluyuram. 3 üstə gəl 5, 8, üstə gəl 12, 20. İndi baxın. Bu şəkildə cavabı verməyəcək. Kökü, kök 10-u yox eləmək üçün bir dənə də kök 10-a vuraram. Məxrəci vurramsa, sürəti də vururam. Yəni, 20 kök 10 bölünsün. Kök 10 vurulsun, kök 10. Kök 10-un kvadrat. Kvadratla kök gedir, qalır 10. Bunlar ixtisar gedir, 2 kökdə 10 qalır. Deməli, 67-də 2 kökdə 10 D variantı. 69. 4 kökdə 3 ədədinin tam hissəsini tapın. 4 kökdə 3 dedikdə, yəni 4 vurulsun kökdə 3. Bərabərdir, təqribi bərabərdir, 4 vurulsun. Kök 3-dən təqribən 1,7 çıxır. Çünki 1,7-nin kvadratı 2,89-dur. 1,8-in kvadratı 3,24-dür. 3-ü aşır. 3-dən kiçik olan 1,7. Burada da nəsə təqribən. 1,7-nin tam hissəsi nədir? 1 tam, üstə gəl 0,7. Tamı nədir? 1. İndi kök 3-ün tam hissəsi nə oldu? Baxın, 1 oldu. 4-ü vururam. Daha doğrusu, kök 3-dən təqribi nə çıxdı? 1,7. 4-ü vururam 1,7-yə, edir 6,8. 6,8-i parçalasaq, bunu nümunə olaraq yazdım. Yəni, tam kəsirsəni ayırmaq üçün. 6 tam 10,8. Yəni 6 üstə gəl 0,8. Kəsir hissəsi 0,8. Bəs tam hissəsi nə oldu? Əlbəttə ki 6 oldu. Sonra 71.
Aha. Baxın, köküdür. İkinci dərəcədən kökü tapırıq və qüvvət cüt dərəcədəndir. İkinci dərəcədən. Deməli, modulda x minus 9 qalır üstə gəl. Burada da həmçinin radikalla, yəni bu kök altından, köklə 2 qüvvət bir-birini aparır. Qalır modulda x üstə gəl 5 bərabərdir. Baxırıq şərtə. X harda yerləşir? 5 və 9-un arasında yerləşən bir ədəddir. Baxın, bu kiçikdir bərabər. Yəni, x 5 də ola bilər. Belə deyək də, 5, 6, 7, 8, 9. Bu 5 dənə ədəddən birisi ola bilər. X necə 9-dan kiçikdir də? Tutaq ki, 6-dır. 6-dan 9 çıxanda edir nə? Mənfi ədəd. Mənfi isə moduldan necə çıxır? Əksi. Yəni, bu ifadəni yazıram, qarşısına yazıram mənfi işarəsi. İndi baxaq, 5, 6, 7 müsbət ədədlər. Tutaq ki, x-in yerinə qoydum 6-nı. 6 üstə gəl 5, 11. Yəni, bunu məsəl üçün qoyuram yerinə. Yəni, onsuz da müsbət ədədlərdir. Müsbət ədədin üzərinə müsbət ədəd gəldikdə, yenə müsbət ədəd olur. Yəni, bu ifadə özü müsbət olduğu kimi kökdən çıxır. Bərabərdir. Mötərizəni açıram. Mənfi x üstə gəl 9, üstə gəl x üstə gəl 5. Bunlar gedir, qalır 14. Deməli, 71-də cavab olur 14. İndi baxaq 72-yə. Daha doğrusu 73-ə. Tək nömrələrə. Baxın, birincidə nə deyir? Kök altında A vurulsun, B üstü 4 vurulsun, B böyükdür 0. Bu kök altı ifadə hər zaman necə olmalıdır? Müsbət. Müsbət ədədi mənfi ədədə vursam, mənfi eləyər. Deməli, baxın, B müsbətdir ki, müsbəti müsbətə vurub, böyükdür 0, yəni müsbət alıram. Və kök altındakı ifadə hər zaman necədir dedik? Bu ifadə özü müsbət. Müsbət olması üçün A'da necə olmalıdır? Müsbət. Yəni, A mənfi olsaydı, əgər mənfi ədədi müsbətə vursam, mənfi olardı. Deməli, A da müsbətdir, B də müsbətdir. 1-ə uyğun gəlir C variantı. İndi baxaq 2 nömrəli hissəsinə. A üstü 5 vurulsun, B kvadratı vurulsun, B kiçikdir 0. Baxın, kök altı ifadə hər zaman necə olur? Müsbət. Müsbəti necədir də vurum ki, mənfi olsun? Təbii ki, mənfi ədədə. B mənfidir. Baxın, B mənfidir. Kök altında ifadə müsbət olmalıdır. B tutaq ki, mənfi 1-dir. Mənfi 1-in kvadratı nəyi verir? 1-i verir. İndi baxın, A üstü 5 vurulsun, B üstü 2 böyükdür, 0 olmalıdır. Yəni, müsbət olmalıdır. İndi bu cüt dərəcədən qüvvətliyə hər zaman müsbət olacaq. Deməli, A'da necə olmalıdır? Müsbət olmalıdır ki, müsbəti müsbətə vuranda müsbət alınsın. A müsbət, B mənfi. A'nın müsbət, B'nin mənfi olduğu Y variantı. Sonra qalır üçüncü. Üçüncü vərəqdə yer qalmalıdır. Üçüncü, kök altında A üstü 4, vurulsun B üstü 5, vurulsun A, kiçikdir 0. Baxın, kök altındakı bu ifadə müsbət. Müsbəti necədir də vursam mənfi olar? Təbii ki, mənfi. A üzü mənfidir. A üstü 4 vurulsun, B üstü 5, böyükdür 0 olmalıdır. A mənfi, tutaq ki, mənfi 1-dir. Mənfi 1 üstü 4, yəni mənfi ədədin cüt dərəcədən qüvvəti hər zaman müsbət ədədi verir. Yəni, heç buna baxmaq ehtiyac yoxdur. Nə zaman hasil müsbət olar? Vuruqların hər ikisi müsbət olduqda. Ya da hər ikisi mənfi-mənfi olsa, müsbət-müsbət olsa. İndi bu müsbətdirsə, 5 üstü 5 də müsbət olmalıdır ki, vurduqda müsbət ədəd olsun. Yəni, bu ifadə müsbətdir. A. Burada A mənfidir, baxın. A kiçikdir 0-dan. Burada tapmışam. A kiçikdir 0-dan. A kiçikdir 0-dan, B böyükdür, 0 cəhəti ödənilir. O da hansı variantdır? A variantı.
Bu qədər. Birinci hissəsinin izahı bu qədər.